deyirik yeni geostrateji reallıq, geoiqtisadi reallıq. Bu həm də yeni hərbi siyasi reallıq da əslində Azərbaycanın yaratdığı yer regiondakı yeni vəziyyət. Və bu nədir? O reallıq nədən ibarətdir bilirsinizmi? Regional və qlobal güc mərkəzlərinin bir tarazlığı, bir balansı yaranır və bu çox kövrəkdir. Çünki cəmsi bir ildir bu reallıq yaranıbdır. Biz deyirik ki, Azərbaycanın yaratdığı reallığın dərk edilməsi, qəbul edilməsi prosesi gedir və bir il müddət ərzində biz bunu müşahidə edirik. Məsələn, 180 dərəcə əks mövqədə olan bəzi Avropa ölkələri bugün bu reallığı qəbul edir. Regionda bəzi ölkələr qətiyyətlə bunu qəbul etmək istəmədikləri halda son hadisələr onu göstərir ki, tutaq ki, onlar da bunu qəbul edəcəklər və s. Ona görə də yaramış yeni bu kövrək güc balansını başqa bir güc mərkəzinlə pozmaq olmaz deyə mən düşünürəm. Bu mənim öz fikrimdir. Ona görə də hazır ki mərhələdə mən yenə qayıtmaq istəyirəm çox detallara varmadan. Bugün Azərbaycan belə bir çağırış qarşısında deyil, məsələ aktual deyil.